Azərbaycanda BMT-nin Əhali Fondunun dəstəyi ilə ilk dəfə Atalar Məktəbi yaradılıb. Bəs Atalar Məktəbinin yaradılmasının əsas məqsədi nədir? Mövzu ilə əlaqədar layihə köməkçisi İlhan Heydərli özət məlumatları bizimlə bölüşüb. Bəli, Azərbaycanda ilk dəfə BMT-nin Əhali Fondunun dəstəyi ilə Atalar Məktəbləri yaradılacaq. Bu təşəbbüs Avropa İttifaqı tərəfindən maliyyələşdirilən, BMT-nin Əhali Fondu və BMT Qadınlar Agentliyi tərəfindən birgə həyata keçirilən Avropa İttifaqı Gender Bərabərliyi naminə gender stereotipləri və gender zorakılığına qarşı proqramı çərçivəsində icra olunur. Proqram ailədə və cəmiyyətdə kişi və qadın rollarına dair stereotipləri meydan oxuyaraq və gender əsaslı zorakılığa qarşı fəaliyyət göstərərək kişi və qadınlar üçün bərabər hüquq və imkanları gücləndirməyi hədəfləyir. Proqram regional səviyyədə 6 ölkədə fəaliyyət göstərəcək. Bura Azərbaycan, Gürcüstan, Moldova, Ermənistan, Belarus və Ukrayna daxildir. Yeni yaradılacaq ilk 3 atalar məktəblərində təlim və sessiyalardan 200-ə yaxın gənc kişi faydalanacaq. Daha sonra isə yerli icmalar səviyyəsində peer-to-peer education, fərdlər arası təlimlər vasitəsilə layihənin davamlılığı təmin olunacaq və layihənin əhatə dairəsi daha da genişlənəcək. Əlbəttə, elə BMT-nin Əhali Fondunun apardığı sorğunun nəticələrinə görə 94% kişi ailədə öz rolunu maddi təminat olaraq görür. Bununla yanaşı 89% isə vurğulayıb ki, onların uşaqların qayğısında əsas rolu yenə maddi təminatdan ibarətdir. 46% kişi isə bildirib ki, onlar uşaqların tərbiyəsində köməkçi funksiya daşıyırlar. Bundan sonraki isə daha maraqlıdır. Belə ki, 38%-i vurğulayıb ki, onlar uşaqlarla daha az vaxt keçirməsinə səbəb işləmələridir. Buna rəğmən isə yalnız 29%-i söyləyib ki, onlar daha az işləyə bilsəydilər, uşaqları ilə daha çox vaxt keçirə bilərdilər. Bu statistika narahatlıq doğurur və bu istiqamətdə zəruri addımlar atılmasının vacibliyini göstərir. Və son olaraq, selektiv abortlar, məişət zorakılığı və digər zərərli təcrübələrin sayının artması Azərbaycanda atalar məktəbləri kimi tədbirlərin zəruriliyinə dəlalət edir. Hazırda layihə mütəxəssisləri tərəfindən atalar məktəblərinin fəaliyyətinin nəzəri əsasları da daxil olmaqla atalar məktəblərinə dair təlimat üzərində iş aparılır. Sözü gedən təlimatda gənc atalar və ata olmağa hazırlaşan kişilər üçün doğuşdan əvvəl və sonra öz həyat yoldaşları və uşaqları ilə münasibətdə fərqli davranış qaydaları və onların təsirləri ilə bağlı sessiya fəaliyyətlər vasitəsilə gender bərabərliyinin təmin olunduğu ailə modelinin təşviqi üçün xüsusi tövsiyələr yer alır. Layihənin koordinatoru Səbinə Əlikbərovanın sözlərinə görə, bu layihə ailə münasibətlərində mühüm rol oynayacaq. Atalar məktəbinin yaradılmasında məqsəd nədir sualına cavab olaraq deyərdim ki, Atalar məktəbinin yaradılması üzrə fəaliyyət UNFPA tərəfindən həyata keçirilən Azərbaycan ailələrində qadın və kişi arasında uşağa qulluq və ev işlərinin bərabər bölüşdürülməsinin təşviqinə yönəlmiş davamlı strateji müdaxilələrinin tərkib hissəsini təşkil edir. Daha konkret qeyd etsək, atalara uşağın inkişafında nə dərəcədə vacib olduğunu göstərməkdə kömək etmək, ənənəvi atalıq rollarına münasibətdə tənqidi düşüncənin formalaşmasına nail olmaq, ondan sonra ataların qayğı prosesinə yaxından cəlb olunan atalıq rolunu oynamaqlarını çətinləşdirən, məhdudlaşdırıcı gender rolları kimi qəbul olunmuş yanaşmaları sorğulanmağı və dəyişdirməsi üçün şərait yaratmaq, atalara həyat yoldaşı və uşaqları ilə münasibətdə daha sağlam qərarlar verməsi üçün fəal atalığın təşviqinə nail olmaq və son olaraq, nəticə olaraq öyrəndiyi yeni bacarıqları və gender bərabərliyi prinsiplərinə əsaslanmış davranış və normaları öz münasibətlərində və həyatlarında tətbiq etmək. Ataların övlada qayğıda rolunun nə kimi tövhələri var? Buna üç aspektdən yanaşmaq olar. İlk növbədə uşaqlar baxımından bunun bir sıra faydaları var. Uşaqlar fiziki və zehni baxımından daha sağlam olur. Ata tərəfindən daha çox qayğı görəndə, ata tərəfindən daha çox yəni onların həyatında iştirak edəndə. Ondan başqa daha yüksək akademik nailiyyətlər əldə edir uşaqlar, daha yaxşı idrak və sosial bacarıq nümayiş etdirir, özlərinə inam səviyyəsi daha yüksək olur, daha az davranış problemləri olur, asıllıq yaradan maddələrdən istifadə halları daha az olur və daha təhlükəsiz
cinsi davranış nümayiş elətdirirlər uşaqlar. Ataların özlərinə gəldikdə isə araşdırmalar göstərir ki, belə atalar övladlarının inkişafına, uşaqlar isə ataların inkişafına təsir göstərir. Atalıq instinktləri inkişaf edir. Uşaqlar ilə bu cür bağlılığı olmayan atalardan daha xoşbəxt olduqlarını bildirirlər. Atalar işte daha məhsuldar olurlar. Fiziki, ruhi, cinsi sağlamlıq vəziyyətləri inkişaf edir və risk etmə və stresə dözümlük davranışları tənzimlənir deyə bilərəm. Və nəhayət, ailələrdə ümumilikdə müsbət təsir var ki, çütlüklər uşağa qayğı vəzifələrini bölüşəndə daha xoşbəxt olurlar. Eləcə də ataların uşağa qayğıya yaxın, uşağa qayğıya yaxından cam olduğu ailələrdə zorakılıq və boşanma hallarda daha az olur deyə bilərəm. Xarici ölkələrdə belə praktikalar olubmu və olubsa nə qədər uğurlu alınıb? Mən deyə bilərəm ki, bir neçə model var. Məsələn, ən uyğunlarından biri İsveç modeli deyə bilərəm. Orada milli, regional və bələdiyyə səviyyələrdə onlarla layihə reallaşdırılıbdır. Məsələn, 2002-2007-ci ildə That for Real layihəsi Stolkom bələdiyyəsi nin də cəlb olunduğu ən uğurlu layihə hesab olunubdur. Burada 2600 kişinin cəlb edildiyi layihənin uğuru ondan ibarət olmuşdur ki, atalar ailələrin həyatında daha fəal iştirak edərək ötməyə boşanmış və boşanma səviyyələri azalmışdı, yəni cəlb olunandan sonra bu qədər atalar. Digər bir model isə Belarus Atalar Məktəbi modelidir ki, burada dövlət qurumları fəal iştirak edirlər. Bu model ictimai-sosial iş xidmətinə inteqrasiya edilmiş ən uğurlu nümunələrdən biridir və orada məktəblər gender həssas metodun sosial işin fəaliyyət planına daxil edilməsi vasitəsilə təşkil edilibdir. Eyni zamanda təşkilatçılıq işində könüllərdən effektiv də istifadə olunubdur. Başqa misal gətirə bilərəm, məsələn, qonşu Türkiyədə, orada da bu təşəbbüs qadınların istəyi ilə başlayıbdır. Belə ki, fasilitator olmaq istəyən 533 kişi müəllimə təlimlər keçirilibdir. 20-50 yaş arası atalar cəlb edilibdir və nəticə olaraq ölkə üzrə ümumilikdə 60 min atanı cəlb etmək mümkün olub. Bizdə öz növbəmizdə Azərbaycanda da bu təşəbbüsün çox uğurlu olacağına inanırıq. Yəni bir neçə təşkilat artıq bu fəaliyyəti başlayıbdır bizim təşkilatda daxil olmaqla və ümidvarıq ki, böyük uğurlarımız olacaqdır və bizim ölkələrdə də bu layihə nümunəvi kimi, yəni bu layihə nümunəvi kimi başqa ölkələr tərəfindən göstəriləcəkdir.